siz belə deyək də, bu 93-ün bu əməliyyat, 94-ün yanvar əməliyyatı 93-ün 10 dekabr Beyləqana hücum ermənilərin hücumu zamanından başladı. Yəni ilk olaraq Beyləqan işğal olunsa idi, vəziyyət tam başqa cür olacaqdı. Həmin əməliyyat, həmin əməliyyat vaxtı bu hərbi hissə 702 nömrələr isə Seyfəli poligonunda çəkilmişdi. Orada yəni artilleriya qalmışdı, təkcə artilleristlər qalmışdı, dizentçilər qalmışdı, desə çəkilmişdi. Həmin əməliyyatda indi bu polkun vertant, Göşən Əkbal olundu, polkun vertant idi. Onlarla təkmil olmuşduq dizentçilər. O vaxtı dedilər ki, bəs erməni hücuma keçir, bəs ermənilərin tankları da gedirlər. O vaxt biz o tankların qabağına çıxdıq. İndi də onlar həmin hərbi hissə 81-704 deyir ki, həmin 702 artilleristləri olmasaydı, çox güman ki, bizim vəziyyətimiz daha ağır olacaq. Həmin əməliyyat, burada, yəni ermənilərin əməliyyatı da qarşısı alınmasaydı, yəni başqa tam başqa şeylər olacaqdı. Yəni, şükür Allaha ki, əməliyyatdan sonra ermənilər o xüsus təyinatların giziri vardı. O rabitə ilə deyirdi ki, ermənilər deyir ki, bunlar deyir, haradasa bizim öz üstümüzdən saxdıq. Bunu türklər bilənməzdi, yəni tutaqlar bunu bilənməzdi, bunu bir şeylər bildirdi. Kimsə bizim öz üstümüzdən saxdılar bunu. Yəni orada yenə də Allahın şəhidlərimizə, yəni qalan qazilərimizə də Allah şəhidlərimizə rəhmət eləsin. Ondan sonra can sağlığı versin. İnşallah torpaqlarımızın işğaldan azad olmağını özümüz eləyək. Başqası yox. Torpaqlarımızı özümüz alaq ki, daha bizim balalarımıza, nəvələrimizə qalmasın inşallah. Allah kimi olsun. Bir iki kəlmə danış. Danış, bir iki kəlmə danış. Sağ olun, Allah kimi olsun.